düşüncədən doğmayan əməllər müvəqqətidir. Görürəm, qardaşım zikr edir, mən də zikr edirəm. Niyə? Bilmirəm. Yəni, mən deyirəm. Bir atacağım qırağa. Qutardı, getdi. Görürəm, qardaşım namaz qılır, mən də qılıram. Niyə? Bilmirəm. Mən də bir gün atacağım o namazı. Düşünməmişəm. Məsələnin həqiqətinə varmamışam. Baxın, qiyamət günü Allah nə sual verəcək? Birinci sual. Bəndəyə sual verir Allah Taala. Limən fəaltə. Bu əməli ki etmisən, kimi üçün eləmisən? Allah səni üçün. Elə bir bunu deyən kimi canımız qutardı. İkinci suala bax. Limə fəaltə? Niyə etmisən? Mənim üçün eləmisən? Bəli. Niyə eləmisən? Cavab ver. Allah gördüm, atam qılırdı, mən də qıldım. Yox, bu da olmadı ki. Mən sənə ağıl vermişdim. Sən düşünüb tapmalıydın bunu. İndi sən gəyib bir dənə başqa ölkədə yaşasaydın ki, orada din yoxdur, İslam dini yoxdur. Onda necə edin? Onda qılmayacaqdın. Mənə belə din lazım deyil. Limə fəaltə? Niyə bunu eləmisən? Düşünmüsən bunu eləyəndə, yoxsa yox? Düşünməmişim. Əməlin zayi. Üçüncü sual, ən axırıncı sual budur. Keyfə fəaltə? Necə eləmisən bu işi? Yəni, yaxşı eləmisən, pis eləmisən? Keyfiyyəti necə olub? Ən axırıncı şeydir. Biz amma birinci ona qaçırıq ki, əməlimiz keyfiyyətdə olsun. Birinci budur Allah üçün lə. İkinci budur ki, niyə eləməlisən onu bil, düşün. Hətta təqlidin özü, müştəyidə təqlid edirsən, ha? Bir alimə təqlid edirik. O təqlidin kökündə təhqiq deyənməsa, insan araşdırmayıb təqlid eləsən, nə mənada? Mən ümumiyyətlə, niyə təqlid eləməliyəm? Eşitmişəm, dostum deyib ki, təqlid elə, ona görə bu təqlidim yanlışdır. Mən oturub araşdırmalıyam, başa düşməliyəm ki, gəlin, mən təqlid eləməliyəm bu səbəblərə görə. Və təqlid edədiyim müştəyid də bu xasiyyətlərin sahibi olmalıdır. Onu tapmalıyam, ondan sonra təqlid eləməliyəm. Kör-körana təqlidin özü də sorğu sualdır. Təqlid təhqiqdən doğmalıdır. Araşdırıb təqlid eləməlisən. Yəni, dərk eləməlisən. Bilsin nə mənada? Mən dərk eləməliyəm, niyə təqlid eləməliyəm mən? Adı bir insanam, öz həyatımı yaşayayım. Niyə mən bir dənə müştəyidin sözü ilə yaşamalıyım? Sualdır da, hə? Cavab tapıram. Cavab tapıram ki, çünki mən məsələləri tapmaq üçün, gəlib bu məsələnin başa düşmək üçün, həqiqətinə varmaq üçün bir 50 il oxumalıyam. Qardaş, mən də 50 il oxumağa vaxtım yoxdur. Hamının işi oxumaq deyil ki, hərənin bir sahəsi var. Yaxşı, neyniyim? Bir nəfərə gedirəm, müraciət edirəm. Necə ev tükəndə bir mühəndisə, xəstələnəndə bir həkimə. İndi mən özüm həkim də deyiləm, mühəndis deyirəm, mühəndis çağırıram, həkim çağırıram. İndi müştəyid deyirəm, müştəyidə müraciət edirəm. Qutardı, getdi. Araşdırdım. Başa düşdüm, demək kör-köranı iş görmək deyil bu. Nəticə çıxartdım. Sabah da mən indi bir ağla sual verdim, niyə mən müştəyidi təqlid eləməliyəm? Bir nəfər belə deyəndə cavab verə bilirəm. Yoxsa mən də qalmışam belə, düz deyirdə deyil filan kəs, niyə təqlid eləməliyəm? Amma cavab tapıram, cavab verəm. Gözəldir, bax, belə olanda insanın həyatı düşüncədən qaynaqlananda insanın əməlləri əməllər dəyərli olur. Düşüncəsiz əməllər yox. Qur'an-ı Kerimə müraciət edin. Allah Qur'an-ı Kerimin özündə belə insanları düşündürür. Şərab içmək nədir? Haramdır. Baxın ayə, Allah Taala necə buyurur? Buyurur: "Yəsəlunəkə anil-xəmr vəl-meysir." Peyğəmbər, səndən şərab və qumar haqqında soruşurlar. Cavab ver onlara. "Qul fihimə ismun kəbir." Deyən ikisi də böyük günahdır. "Və menafiu lin-nas." Amma deyən mənfəəti də var onların. Şərabın müəyyən qədər mənfəəti var. Qumarın müəyyən qədər mənfəəti var. Ayə deyəm. Amma ismuhuma əkbər min nəfəihima. Ziyanı xeyrindən çoxdur. Özünüz bilərsiniz. Yəni, sən düşünüb tapmalısan, mən niyə olmaz şərab? Bir nəfər gələndə, məsələn, şərab içəndi, görsən, namaz qalandan bəs. Allah sənə lənət eləsin. Elə deyil. İzah elə. Boşa sal ona. Başa sal ki, şərabda düzdə bunu qazanırsan, bir 2 saat görsən kefin kökəldi, görsən başlayır, səxavətdə olub, heç pul belə verməz, səxavətdə, biraz kef kökdə çıxardır, pul verir, onu ilə gülür, danışır, bunu ilə gülür, danışır. Şərab içən bunu bilir də, deyir, niyə şərab içən, deyir, mən rahatlaşıram, kefim kökəlir, yaxşı olur hər şey, qəmmi unuduram, dərdimi unuduram. Sən ona başa sal ki, neçə saat unudursan qəmmi, dərdimi? Nə qədər? 10 saat? 15 saat, o dərd gəlmir təzindən, dərd gəlir dərd. Belə dərdi unutmaq nə mənası var ki? Gəl, biz sənə elə bir şey deyək ki, sən dərdivi ömür billah unut. 5 dəqiqəlik unutma. O da deyir, nədir o? Hələ mən onu axtarıram da, ona görə şərəbə qurşanmışam.
Ona görə şərəbə qurşanmışam ki, bütün günü fikirləşirəm, borcumu necə qaytaracam. Dərd götürüb məni, unutmaq istəyirəm bunu. Bir dənə şərabla həll edirəm məsələmi. Sən mənə bir alternativ deyil, mən onu eləyim, heç bunu da eləməyim. Bu sual axtarır. Sən buna cavab verirsən ki, məsələn, yolu budur, yolu budur. İndi mənim mövzumu özü təhlil eləyərdim də, yolu necədir, onu izah eləyək. Yolunu izah eləyirsən, o da rahatlaşır. Başa düşür ki, bu olmaz. Necə ki, Allah düşündürür, biz insanlar düşündürməliyik. Düşüncə ilə əməl eləməliyik. Düşüncəsiz yox. Adam var, yuxuda qiyaməti görür, başlayır namaz qılmağa. Yox, yox, gözəl. Allah kömək elədi. Qiyaməti göstərsən, namaz qıldın. Amma o sənə kifayət eləyəcək, hisslə qapılan, hissi ilə əməl eləyən müvəqqətə əməl eləyəcək. Bir dönəmdən sonra qiyamət də yaddan çıxdı, getdi. Həmənki adam olacaq. Amma o yuxuda o qiyaməti görəndən sonra bir oturub çıxsı bu izah fikirləşsəydi, düşünsəydi. Bəli, qiyamət var. Mən elə-belə yaranmadım. Allah məni yaratdı. Nə üçün yaratdı? Nə istəyir? Ümumiyyətlə, bu dünyanı niyə yaratdı? Bunları düşünə-düşünə gedib məsələnin içinə varsam, onda mən həmişə namaz qılaram və həmişə ibadət eləyərəm və həmişə xeyirxah əməllər eləyərəm. Amma hissə qapılır, bir müddətdən sonra aradan getdi. Görürüz, Quran-ı Kərimin də xüsusiyyəti budur. İnsanlara düşündürür. Bilmirəm, bu mövzunun nə qədər əhəmiyyətlə varmısınız? Çox, mən deyərdim, bu danışdığım bu mövzu ki var, bizim bundan sonraki əməllərimizin kökündə deyənim. Bu həll olsa, çox əməllərimiz həll olub gedəcək. Çox problemlərimiz həll edəcək. Kəş bu həll olaydı. Kəş camiyədə bu məsələ həll olaydı. Düşüncə problemi həll olub gedəydi. Çox problemimiz var düşüncə ilə bağlı. Görürsün, nə qədər bu mövzudan danışırıq. 10 gün məhərrəmliyidə mən düşüncədən danışmışam. Amma heynə qutara bilmirəm. Çünki çox mühüm məsələdir, valla. Peyğəmbər bunun uğrunda iş görüb. Düşüncələrə deyişib. Allahın ayələrinə gedin, baxın, ayələr insanı düşündürür. Quran-ı Kərimdə ayə var deyir, biz sizə misallar çəkirik ki, sizlər o misallara baxıb düşünüb nəticə çıxardırsınız. Düşünüb nəticə çıxardırsınız. Baxsan görsən, Allah necə canlandırır bizi üçün. Məsələn, Quran-ı Kərimdə ayə deyir, Yə əyyuhənnas, ittəqu rabbəkum, innə zəlzələtə sa'ə şeyun azim. Ay insanlar, Allah qiyaməti canlandırır, fikir ver. Qiyamətin şəklini çəkir sənin zihnində. Niyə şəklini çəkir? Ona görə rəsmin çəkir ki, sən onu rəsmin görsün, sən onu rəsmin görsün, düşünməyə başlayacaqsan. Rəsm insanı düşündürür, incəsənət insanı düşündürür, baxırsan şəkilə, başlayacaqsan düşünməyə. Bir var söz, bir vaxt o sözü canlandırırsan, söz canlananda daha effektli olur. Allah sözlərindən canlandırır qiyaməti. Deyir, qiyamət bilirsiniz nə qədər qorxulu bir səhnədir. Ondan sonra izah eləməyə başlayır. Deyir, qiyamət elə bir səhnədir ki, elə ki qiyamət baş verdi, süd verən ana yadından çıxardar uşağa süd verməyi, uşağı atar kənara. Yovmə yafirrul mər'u minəxik. Bilirsiniz necə bir dənə çətin bir yerdir? O elə bir yerdir ki, qardaş qardaşı qoyub qaçır, kişi həyat yoldaşını qoyub qaçır. Ağır sözdür bu söz. Kişi həyat yoldaşını qoya qaçır. Deyir, qiyamət o qədər acınacaqlıdır ki, kişi öz qadının qoyur qaçır və bənihin övladların qoyub qaçır. Bu nə deməkdir? Canlandırdı sənə üçün, başa salırdı sənə. Deyir, bax, qiyamət belədir ya, yəni sən düşüncən nəticə çıxarırsan axı. Düşüncən nəticə çıxarırsan ki, demək, qiyamətdə qohumluq əlaqələri yoxdur. O da getdi. Bir halda ki, bala-bala, ana-balaya rəhm eləyə bilmir, gör nə qədər acınacaqlı səhnədir. Bir halda ki, qardaş-qardaşı qoyub qaçır, demək, insanın əlindən tutan qardaş deyil orada. İnsanın əlindən tutan insanın əməlləridir. Allah bunu canlandırır bizi üçün. Deyib, bunları dərk elə, bunları başa düş. İnsan canlanan kimi fikrində, zeyhnində sanki çalışır neynəsin, düşünür, nəticə çıxardır və pis əməllərdən uzaqlaşmağa başlayır. Təkcə söz kifayət eləmir. Biz bəzi vaxtlar elə danışırıq. Danışmaq kifayət eləmir. Danışa-danışa canlandırmalıyıq. Hər sözü hər yeri deməyi nə mənası? Sözü məkanında demək lazımdır. Sözü zamanında demək lazımdır. Sözü şəraitində demək lazımdır. Biz bəzi vaxtlar qayğı göstərilməli yerdə söz deyirik. Söz deməli yerdə qayğı göstəririk.
Bir nəfər görsən qəzəblənir, ona hədis deyir ki, qəzəblənmək olmaz. Qəzəblənən vaxt adama hədis deməzlər, ona qayğı göstər, ağışı var, alsıq onu bağırma, nə səbirli ol, yaxşı olacaq. Elə ki, daha qəzəb hissi yatdı, ağıl öz sözünü deməyə başladı, ondan sonra təhlil olundu, deyən ki, bax, sən bir yaxşı qəzəbləndin, bunun mənası bu deyil, sən düz eləmədin, belə eləməliydin. Biz qayğı göstərilməli yerdə bəzi o söz deyirik. Hər sözü hər yer deməzlər ki, sözün öz məkanı, öz zamanı var da. Ola bilsin, düz söz danışırsan, amma yerində danışmırsan. Hədis deyirsən, amma yerində demirsən. Məsələn, evvə qonaq çağırmışsan, hədis oxumuşsan ki, çox yemək olmaz. Ev sahibi deyir, bir dənə cəmaat əlbizi saxlayın, hamı deyandı, nə ol, bir dənə hədis deyim, yiyin. Buyur, eşidirik səni, bir sözdə hədis oxumuşam, çox yemək olmaz ha. Bu hədis, düz hədisdir, amma yeri deyil valla. Düzü, məsələn, imamlandı, məsumlandı, amma bunun yeridir deyirsən. Sözün məkanı var, sözün yeri var, sözün zamanı var. Sözü o zaman deməlisən ki, o söz yerinə düşsün. Sözü elə deməlisən ki, canlandıra biləsən. Təkcə söz təsir göstərmir. Bugün elm də sübut edir, sözlə yanaşı insanın bədən hərəkətləri, sözlə yanaşı söz, səsin tempuru, səsi qaldırmaq, aşağı salmaq, bunlar özü təsir edir qarşı tərəfə. Məsələn, mən tutaq ki, şücaətdən danışmaq istəyirəm. Üzümü tutmuşam, mülayim belə, çox belə, bu şəkildə. Asılsa deyirəm, qardaş, şücaətdə olmaq lazımdır. Belə kim şücaətdə olacaq? Orada sözün, səsin tempuru qalxmalı. Qardaş, şücaətdə olmaq lazımdır. Cəmaat çünki sənin əlvin hərəkətinə baxır. Təkcə söz danışmaq deyir ki, ya məsələn, demək istəyən bir nəfərə mehriban olmaq lazımdır. O üzündə də o mehribanlıq görsənməlidir. Amma qışqıra-qışqıra, köbud olmuyum, mehriban olun. Belə dəvət eləmək olmaz ki, dinə. Başa düşürsünüz, təkcə söz danışmaq deyil. Söz deyəndə canlandırmaq lazımdır. Sən canlandıranda, elə ki canlandırdın, qarşı tərəf düşünür və nəticə çıxardır. Canlandıra biləndə qarşı tərəf düşünür və nəticə çıxardır. Ona görə Allah deyib, bax, gör və fərqinə var. Təkcə baxmaq da kifayət eləmir. Hadisələrə ötəri baxmayın. Allah deyib, bax, baxmaq kifayət eləmir, gör. Görürsən, adam bəzi vaxtlar maşını sürür düzdür, baxır, amma telefonuna ki zəng gəlib, yola baxır, amma görmür. Fikir vermişsiniz, bəzi vaxtlar qəzalar elə burdan baş verir. Ya bir nəfər danışır, qulaq asır, amma bu eşitmir. Fikir qalıb başqa yerdə. Allah deyib, bax, daha sonra gör. Görəndən sonra məsələnin fərqinə bax, fərqinə. Məsələnin fərqinə baxmasan olmayacaq. Ümumiyyətlə, dünyada kəşf olan qanunların həqiqətinə baxsız, onlar nədən çıxıb meydana? Fərqinə varıblar, ona görə tapıblar qanunları. Məsələn, cazibə qanunu. Necə tapılıb? Necə tapılıb, adi? Yuxarıdan bir şey düşür aşağı. Sual da, niyə yuxarıdan bunu atanda aşağı düşür? Qalxıq da yuxarı. Biz deyirsiniz, burada nə var, sən məsələn, niyə qəlizləşdiniz? Elə anadan gəlmə, belə görmüşsün. Yuxarıdan neyisə atırsan, düşür aşağı. Yox, belə deyil. Cazibə qanunu var. Düzdür. Bunu kəşf elədilər ki, mən bunu atıramsa, yuxarıdan düşürsə aşağı, burada demək, başqa səbəb var. O səbəb nədir? Onu tapdılar. Gördə, böyük kütləyə cazibəsi var, kiçik kütlənin cazibəsi var. Amma böyük kütlə cazibəsi daha çox olduğuna görə, kiçik kütlələr nəyini çəkir özünə? Çəkir özünə. Ona görə yerin kütləsi böyükdür, mən qələmi atıram, qələm düşür. O, onu cəzb edir özünə. Amma yer kütləsi niyə? Günəşin ətrafında fırlanır. Çünki günəşin kütləsi ondan böyükdür. Günəş 1 milyon 300 min dəfə yer kütləsindən böyükdür. Ona görə yeri dartır öz ətrafına, cəzb edir. Düzdür, cazibə qanunu tapdılar. Məsələnin fərqinə varıb tapdılar. Məsələnin əhəmiyyətinə varıb tapdılar. Təkcə baxmaq yox, hadisələrə baxıb nəticə çıxartmaq lazımdır. Yolla gəlsən, hə? Bir dənə hadisə baş verir, biri baxır, hadisədən ibrət götürür, o birisi baxır, heç nə ibrət götürmür. Adı qarşılır. Biri baxır, yoru ağacdan bir dənə yarpaq düşdü, düşdü də. Biri baxır, deyir, o ağacdan yarpaq düşdü, niyə düşdü? Allahın izni ilə düşdü, Allahın izni olmadan düşdü. Bu necə baş verdi, bu ümumiyyətdə hardan yarandı, gedir məsələnin həqiqətinə varır, düşünür, nəticə çıxardır, fikirləşir. Adam da var, elə ötəri dünyada gəldi, yaşayır öz üçün. İnsanı başqa məxluqdan ayıran cəhət elə o üçün cəhətdir. Həqiqətinə var məsələlərin.
Allah Qur'an-ı Kerimdə Peyğəmbərimiz haqqında buyurur. Deyir, Peyğəmbər, onlar sənə baxırlar, amma səni görmürlər. Ayət ya, sənə baxırlar, səni görmürlər. Yəni, səni tanımırlar. Yəni, məsələnin həqiqətinə varmayıblar. Qulaq asmaq da belədir. Allah deyib, eşit və qulaq as. Və fərqinə var məsələlərin. Adam var, eşidir, amma qulaq asmır. İndi mən buradan danışıram, bəlkə də var burada belə adamlar. İndi fikirləşir özü üçün nəsə, öz aləmində. Buradan çıxanda sonra gedəcəm. Bir də onu fikirləşir. Falan işimi necə eləyəcəm. İndi ya qulaq asacaqlardır, indi yayımlanacaq bu xütbə. Qulaq asa başqa şey fikirləşir. Adam var belədir. Oturub, baxır sənə, baxır. Amma heç qulaq asmır. Təksə eşitməyə kifayət eləmir, qulaq as. Gəlmirsən oradan bura, əziyyət çəkmirsən, qulaq as yarım saat. Qulaq asandan sonra da kifayət eləmir, məsələnin fərqinə var. Fərqi nədir? Özvü moizənin içində tap. Özvü moizənin içində tap. Buradan mənə nə aiddir? Özümə nə pay götürə bilərəm moizədən? Adam var moizəyə gələndə, dua eləyə gəlir ki, kaş bir dənə xətib, bir dənə söz deyəydi, yanımdakına eşitdirəydi bir kəlmə var onu. Moizə eləyən bir söz desin, yanındakı bir dənə səhv eləyib, o dərk eləsin. Amma bir dənə özü fikirləşmir ki, mən səhv hərəkət eləmişəm. Moizə eləyən vaiz elə bir söz deyirdi ki, o mənə təsir eləyirdi, başqasına yox. Qulaq asan bu niyyətlə girsin içəri. Ki, nə olaydı, mən özüm üçün bir pay götürə biləydim xütbədən. Amma gözən xətib söhbət eləyir. Xətib söhbət eləyir, bu yanındakını vurur, sənə aiddir ya. Sənə aiddir oranma. İnsan özünü tapmalıdır xütbədə. Məsələnin fərqinə varmalıdır. Bu mənə nədir? Sözünün canı nədir? Adam var, qulaq asar amma bir şey. Quran-ı Kerim də bu cümlədir. Quran-ı Kerim düşündürə-düşündürə bizləri. Hətta namazın özü ki, gündə Fatihə surəsi deyirsə, Fatihə surəsini deyəndə Allah düşündürür bizi. Bismillahirrahmanirrahim. Rəhman və rəhim olan Allahın adı ilə. Rəhman nədir? İnsan düşünsə ki, Al-Rəhman nə olan şeydir, insan özü Allahın huzurunda utana-utana deyənər. Rəhman ona deyirlər ki, hey başqasına əta eləyir, amma başqasına heç nə istəmir. Verir, heç nə istəmir. Buna deyirlər Rəhman. Allah belədir, bizə nə hey neymətlərin verir, bizdən bir şey istəmir ki, istədiyi də bizə xatirdir, deyir, istəyirəm səni üçün, özüm üçün istəmirəm, ha. Yüzdən ailədə olaraq, xanım həyat yoldaşına deyər ki, pulu ver, saxlayayım. O, özü üçün istəmir, deyil, sən saxlaya bilməyəcəksən, elə xədicəsən, ora israf edəcəksən, ora bura pulu gəyəcək və saxlayayım, sənə lazım olun, sənə qaytarım. O, kişi üçün onun pulu qoyur kənara. Düzdür. Allah da mənə deyil, namaz qıl, mənim namazımı neynir Allah-u Teala? Siz Allah, mənim namazıma nə ehtiyac var o? Gör, mən qılmadım, nə olacaq? Mən xütbə eləmədim, nə olacaq? Amma mənim ehtiyacım var, deyil, ver, saxlayayım. Lazım olanda qaytaracağım sənə. Səni bir dənə məqam gözləyir, bir məkan gözləyir ki, orada sənə qaytarmalıyam. Hey verir, rəhim budur, rəhman budur, hey əta eləyir, onun müqabilində bir şey istəmir. Sözü, əlhəmdülillah, Rəbbil aləmin, asıl yekunlaşdırım xütbəmi. Həmd olsun aləmlərin Rəbbi olan Allaha, Rəbb deysən, Xaliq demirsən, demirsən, əlhəmdülillah, Xaliqil aləmin, aləmləri yaradan Allah yox, aləmlərin Rəbbi olan Allah, Rəbbnə Xaliqin fərqi var. Xaliq odur, yaradır. Rəbb odur ki, hər an ona ehtiyacım var. Bənna binanı tikir, çıxır gedir. Dikənəyəcəm binaya, binanın ona ehtiyacı var. O Xaliqidir binanın. Amma bir də var ki, Rəbb bilirsiniz nədir? Rəbb budur ki, hər an ona ehtiyacım var. Yarananda yox, yarandım sonra ehtiyac kesildi yox. Hər an indi də ehtiyacım var. Ondan almasam mən varlığımı vallah danışa bilmərəm sizə. Alimlərdən biri dedi ki, bir alim, mən onun kitabında oxudum onu ki, bir böyük Ayətullah səviyyəsində bir adam, yəni müştəyi səviyyəsində bir adam. O qədər elmin sahibi gecə yatdı, süb oyandı, gördüyü nə qədər məlumat var, hamısı yadından çıxmışdı. Dərs deyən alim. Hətta namazın sözləri də yadından çıxdı. Fatihə surəsini bilmirdi. Müştəyid Fatihə surəsini bilmirdi. Deyir, o qədər qorxdum ilahi və Rəbbim. Allah məndən də olardı. Da əlimizdən çıxdı. Allah üçün çətin bir şey deyil ki. Çox asan bir şeydir Allah üçün bunlar. O alimlərdən biri deyirdi, mən deyir, xütbə edirdim. Xütbə deyir, eləmək istəyəndə
sözlər yadımdan çıxdı. Nə ki, danışmalı idim, yadımdan çıxdı. Bu, mənim bu sözümü xətiblər başa düşür. Allah o gündən saxlasın adamı. Gələsən xütbə eləməyə bu qədər adam deyanı, minlərlə insan deyanı, xütbə eləməyəsə söz yadımdan çıxır. Valla, çox qorxulu bir şeydir. Hədə adam Allaha sanır ki, adam Allah yadımızdan çıxartmasın. Yenə qayıtdım, Bismillahirrahmanirrahim. Gördüm, yadıma düşmür heçsinə valla. Bu olmuş hadisədir. Hətta qazetdə də dərc olmuşdu. Yenə yadıma düşmədi. Deyir, hələ baxdım, dedim, cəmaata mənə bağışlayın. Düşdüm aşağıya, hamı baxdı, mənə dedi, bizi ələ salmasan, sən, biz yığışmışıq sənə xütbə və qulağı sağ, sən də deyirsən, bizi bağışla. Deyir, düşdüm, deyir, çıxdım. Düşdüm, cəmaat da mənim arxamca çıxdı. Hamı çıxanda bir dənə hadisə baş verdi, məcid çöktü tam mənada. Məcid dağıldı. Bir anlıq çevrildim, baxdım geriyə. Dedim, Allah, nə yaxşı yadımdan çıxartdın sən mənim xütbəni. Hələ mən xütbə eləsəydim, o anda bu hadisə baş versəydi, ondan eynəcəydi. İndi o insanlar ki, məni təhqir edirlər, hamı yığışıb başımın üstünə əlimdən öpür, üzümdən öpür. Yəni, ona görə çıxdıq da bayrağa. Allah üçün unutdurmaq çətin bir şey deyil. Rəbbidir. Yəni, hər an varlığımı ondan alıram. Əlhəmdülillah, Rabbil ələmin. Həmd olsun aləmlərə Rəbb olan Allaha. Özü aləmlərin Rəbbidir. Ondan sonra qayıb isə, İyyəkə nə'budu. Ailəm bir ikisini demədim də, İyyəkə nə'budu, yalnız sənə ibadət edirik və yalnız səndən istəyirik. İnsan bunu düşünən kimi ki, bütün aləmləri Rəbbi Allahdır, məni idarə edən Allahdır, mənim başımı deyən Allahdır, hər həyatı verən bizə Allahdır, bütün neymətləri bizə verən Allahdır, istər-istəməz onda neymətə qarşı təşəkkür hissi yaranır və təşəkkür hissi yaranandan sonra insan ibadət eləməyə başlayır. Düşünməliyik. Xasiyyətləri dəyişmək üçün də düşünməliyik və bugün bu mövzunu yekunlaşdırdım mən. Xasiyyətləri dəyişmək üçün düşüncələrimiz dəyişilməlidir və xasiyyətlərimizin ziddi olan əməlləri icra eləməliyik. Allah bizə bu yolda yardımcı olsun inşallah. Amin.